Paytaxtın Nəsimi rayonunda narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar keçirilib. Nəticədə narkotiklərin satışı ilə məşğul olan daha 10 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən 2 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə çıxarılıb. Nəsimi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyatlar zamanı rayonun Kubinka, Papanin və digər ərazilərində narkotik vasitələrin satışı ilə məşğul olan Orxan İbrahimov, İsmail Məhərrəmov, Anar Əliyev, Turanə Əliyeva, Xanım Naz Axundova, İlqar Qasımov, Hüseyin Hüseynov, Vüqar Əliyev, Fuad Tağıyev və Nəriman Məmmədov saxlanılıblar. Bu şəxslərdən külli miqdarda heroin, metamfetamin və elektron tərəzlər aşkar edilir. Araşdırma nəticəsində müəyyən edilib ki, saxlanılan şəxslərin hər biri narkotik vasitələri Instagram sosial şəbəkəsində tanış olduqları, xaricdə yaşayan narkotacirlərdən onlayn yolla əldə ediblər. Faktlarla bağlı Nəsimi rayon polis idarəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılıb. Saxlanılanların hər biri barəsində məhkəmələrin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Adları çəkilən şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində əməliyyatlar davam etdirilir.